Sepah Qüds Qüvvələrinin komandiri İsmail Qani yaralanmayıb, istintaq altındadır və sorğu sual edilir. Bu barədə Middle East Eye məlumat və yayıb. Nəşr yazır ki, Qani Nəsrullahın öldürülməsindən 2 gün sonra bir neçə sepah komandiri və digər şəxslərin müşayiəti ilə Livana gedib. Nəsrullahın varisi Səfiyyəddinin zərərsizləşdirilməsindən sonra onunla 2 gün ərzində əlaqə kəsilib. Bundan sonra mediada Qaninin yaralandığı və ya öldüyünə dair məlumatlar yayılıb. Sepah rəsmisi isə onun sağ olduğunu deyib. Livan daha doğrusu və İraq mənbələri Qaninin ev dustağı olduğunu və Seyid Əli Xameneyinin birbaşa nəzarət altında olan şəxslər tərəfindən dindirildiyini bildirib.